Türkiye'nin meşhur ses yarışması O Ses Türkiye'de Azerbaycanlı Sema bizi layiqince təmsil etdi. Sema bu dəfə DTV Magazin kamerası karşısına keçerek özünə çektirdiği yeni klipinden bəhs edib. Diqqət ekrana. Əziz tamaşaçılarımız, növbəti müsahibimiz Azərbaycanlı O Səs Türkiyədə təmsil edən Səma Sərvərzadədir. Mən Səma Sərvərzadə bu həftə DTV Magazində sizlərlə olacağım, maraqlı açıqlamalarım olacaq. İzləyin. Kameramız qarşısına keçən Səma Sərvərzadə müsahibəyə ikilik güzaranla başladı. Müsahibimiz bəzi gənc müğənnilərimiz kimi sənətdə yaşlı olan nümayəndələrindən dəstək almadığını dilə gətirdi. Azərbaycanda gənclərə dəstək yoxdur. Bəlkə də zamanında da olmayıb, amma mənə elə gəlir ki, bizdən öncə olanlar dəstək görüblər bugünlərə gəlmək üçün. Amma bugün yoxdur. Biz müsahibimizə gənc müğənni kimi tamaşaçını necə təcrübləndirmək olar sualını vermişdik ki, baxın görün Səma necə cavablandırdı. İfa mənə elə gəlir ki, ikinci plandadır. Məsəl üçün də belə bir argument gətirim. Mən Instagramda şəkil paylaşıram. Biraz açıq şəkil paylaşıram, baxıram ki, biraz açıq şəkilə daha çox bəyənmə gəlir. Və ya biraz açıq video paylaşıram, baxıram ki, bu paylaşıma daha çox baxılır. Nəinki adi hər hansısa bir ifa edib paylaşdığım video. İfa ikinci plandadır. Ancaq açıqsa açıq olmalıdır. Mən elə gəlir ki, artıq bu söz-söhbət, qalmaqal yaratmaq da yoxdur. Yəni, kimdən qalmaqal yaradasan, onsuz da bugün hərə özü üçündür. Heç kimin heç dünya aləm vecinə deyil. Yəni, bəlkə də mənim dünya aləm vecimə deyil. Mənə elə gəlir ki, hamı elədir. Sən demə gənc müğənnimiz bu yaxınlarda açıq-saçıq fotosesiya elətdirib və başına gəlməyən qalmayıb. Mən bu yaxınlarda fotosesiya elətdirdim, biraz açıq-saçıqlıq var idi da orada. Yəni, bu mənim geyim tərzimdir. Mən sırf kamera qarşısına keçib soyunmamışam ki, kimsə mənə baxsın, bəyənmə gəlsin. Mənim ondan aşağıda da, məsəl üçün, şəkillərim var ki, Instagramda açıqdır. Sadəcə olaraq bəzi saytlar görmüşdü, yazmışdılar Səma Sərvərzadə soyundu, soyunanlar sırasında 21 plus videosu var. Belə şeylər paylaşılmışdı. Mən həmin o insanlara dedim ki, bəs mən sabah nəsə bir iş görsəm, siz bunu gündəmə gətirməyəcəksiniz. Amma mənim soyunmağımı siz əlinizdə bayraq kimi tutmuşsunuz. Siz yazmışsınız, sizdən əlavə başqa saytlarda götürüb yazıblar. Açıq saçıq daha çox gündəmə gəlmək tez olur, nəinki normal. Açıq-saçıq geyimləri sevən Səma şov biznesdə dinlədiyi və sevdiyi müğənni var. Kimdir? Elə Səmanın dilindən eşidək. Mənim bir tək dinlədiyim Azərbaycanda müğənni var. Hər zamanda deyirəm, o insan həm çalışır, həm oxuduğu hər bir şey mənim fikrimcə o peçat oxuyur, onun o tərəfəsi yoxdur. Bir dənə Röyad, başqa heç kim nə qulaq asmıram, nə baxmıram, nə maraqlanmıram. Röyan da, yəni deyim ki, bütün gün otururam səhifəsini izləyirəm, bütün gün otururam, baxıram nə işlə məşğuldur, yox. Amma Röyan mahnılarına qulaq asıram, nə bilim, Röyan işləməsi, Röya məsəl üçün yay, qış, hər zaman o qız çalışır üzərində. Deyərdim ki, odur, indi son vaxtlarda da biraz Günay İbrahimli, onu da həqiqətən xoşuma gəlir çalışması öz üzərində. Bir də başqa heç kimə. Müsahibimizlə söhbətimiz əsnasında bayağı musiqilər mövzusuna toxunuruq. Məsəl üçün elə müğənnilər var ki, toyda gedib rastlaşırsan, elə şeylər oxuyurlar ki, mən şəxsən ifa eləmərəm, özümə, öz səviyyəmə uyğun bilmirəm o mahnı ki, mən bunu oxuyacağım yəni. Bu yaxınlarda bir məclis var idi, bu yaxınlarda deyəndə bir neçə ay öncə bir məclis var idi. Demək, getdiyi ora Vasif Məhərrəmli idarə edirdi toy. Vasif Məhərrəmli idarə edirdi. Mən həqiqətən də, yəni belə, nə bilim, Vasif Məhərrəmli indi bir neçə mahnısı var. Elə çox mahnısını da bilmirəm. Bir dənə lirik mahnısı var ki, ona qulaq asmışdım. Amma mən həmişə düşünürdüm ki, ağlıma gəlməzdi də elə bir mahnı oxusun, ifa eləsin. Kiyo-kiyo mahnısını ifa eləyirdi toyda. Əlim sifətimdə qaldı ki, yəni bunu heç adi rayonda rayon oxuyanlar oxumur toyda. Ki, bu nədir, mən bunu oxuyacağım. Yəni bunu Vasif Məhərrəmli oxuyur. Əziz izləyicilərimiz, elə bilməyin ki, Səma sizinlə görüşə əli boş gəlib. Gözəl müğənnimiz yeni mahnı yazırıb, klip çəkdirib. Klipimiz çəkilib, artıq izləyicilərin ixtiyarına da verilib. YouTube-da da var, artıq paylaşım olub. Mahnımızın adı Yolunu Gözlər, Faiq Vahabova aiddir. Mahnının rejissoru
Mehmet Mirzayev'de. Mən inanıram ki, bu mahnı seviləcək. Mən inanıram ki, bu mahnı mən uğur gətirəcək. Çünki bu mahnını sevə-sevə ifa etdim. Bu mahnıya heç düşünmədən klip çəkdirdim. Mən belə düşünürəm ki, bu mahnı mənim üçün uğurlu olacaq. Biz Səmanın yanında klipin rejissoru Mehmet Mirzayev'i də görürük. Mehmet də Səma ilə iş birliyindən danışdı. Yəni biz işləyəndə ki, birimizə təklif zət eləməmişik. Şey. Birbaşa elə o bir həftə 10 gün olar ki, bir yerdə işləyirdə. Yəni klip çəkilişimiz olub. Mükəmməl dərəcədə, yəni möhtəşəm. Qarşıda indi inşallah yeni kliplər gələcək tezliklə. Yəni bir mahnım da var, bəstəsi mənə aiddir. Onu da ki, əvvəl edəcəm Səma ixtiyarına oxuyacaq. İnşallah onun klipi də mahnında uğurlu olacaq. Sırf konkret çəkiliş Səma xanımın öz istəyi olub. O ssenari əsasında biz klipi tamaşaçıların ixtiyarına çatdırmışıq. Belə gənc və çox istedadlı müğənnimiz Səməd Sərvarzadədən bu buraxılışımızda bu qədər.